yani mən bir çox kanallardan mənə məlumatlar gəlir. Bu iş adamı da onunla razılaşmadığına görə bunu incidiblər, polislə döyüblər, nə bilim, ta başına itin oyunun gətiriblər. Mən istəyirəm özü danışsın. Mən açıq indi biz belə deyəndə biraz... Əlaqə yaratmaq imkanınız var mı? Qoy mən bir zəng eləyim. Naxçıvanda Miraz adlı şirkət yaradılır və məndə olan məlumatı əsasən bu şirkət vasitəsilə Naxçıvanın sərvətləri Azərbaycana deyilmədən xarici ölkələrə satılmağı planlaşdırılır. Bunu Kanal 13-ün efirində yayımlanan Xalqla Bir Arada proqramında siyasi fəal Heydər Oğuz bildirib. O əlavə edib ki, bir türk iş adamı bununla razılaşmağı üçün polis bölməsində ona fiziki təzyiq göstərilib. Daha sonra Heydər Oğuz həmin şəxsi efirə qoşaraq bu haqda danışmasını istəyib. Ətraflı müsahibəni izləyək. Bir saniyə. Görünürsünüz siz. Danış. Tamam, ben sizi görmüyorum, tamam. Haydar Bey, aslında şu an tüylerim diken diken oldu bu sıcakta. Deyilecek çok şey var. Fakat öyle bir şey ki, hani bir söz var, gör yukarı düşürsen, bıyık aşağı düşürsen sakal. Ben gerçekleri konuşursam benim orada çocuklarım var, onlar rahatsız eder. Mən bilirəm, mən başa düşürəm sizi. Mən Azərbaycan hakimiyyətindən, Azərbaycan dövlətindən, Cənab İlham Əliyevdən, Mehriban xanımdan təvəqqə eləyirəm ki, bu adamın ailəsinin təhlükəsizliyini təmin eləyəsiniz. Bu adam ailəsi ilə sınağa çəkilir. Ailəsi ilə hətta boşaltdırıblar adamı. Mən belə eşitmişəm. Və bugün onun Naxçıvanda 3 uşağı vardı və 3 uşağının o xətrinə danışa bilmir, danışmaqdan çəkinir. Zaten o mümkün olsaydı, eğer danışsaydı biz bir başa efirə də bağlayardıq. Mən də məcburam ona göre telefonla onu. Heydər Bey, telefonu biraz arxaya eləyin zəhmət olmasa və üzünü tam kameraya tutun. Yəni narahat olmayın. Əla, süper. Davam edin. Buyurun Əli Bey, eşidirik sizi. Buyurun Əli Bey. Mən yenə hökumətdən xahiş edirəm ki, o ailənin təhlükəsizliyini təmin eləsinlər. Buyurun Əli Bey. Hətta belə təhdid məsələ, təhdid həddinə gəlib çatıb. Buyurun Əli Bey. Azərbaycan bizim ölkəmiz, canımız, ciyərimiz. Amma nə yazık ki, Azərbaycan içində farklı güclər var, farklı kuvvətlər var. Yəni, beni belə orada öldürmək istədilər. Polis şöbəsində beni öldürməyə çalışdılar. Ustam bəy, mən sizə şəkillərini göndərmişdim onun. Əgər mümkünsə onun o polis... Bəy, danışsın, mən onu paralel bəl verirəm. Buyurun. Şimdi... Polisdə niyə sizi öldürmək istəyirdilər? Şimdi ben burada... Valla çəkinərək konuşuyorum. Seçiyorum kəlimələri ki, çocuklarıma zarar gəlməsin. Şimdi şöyle bir durum var. Ben Türkiye'den oraya gelirken daha önce askerde yaralandım. Ölüm tehlikesi geçirdim. Ve ölümü hissettim. Baktım ki dünya boş. Yani insana kala kala bir dünyada yaptığı iyilik ve kötülükler var. Allah bana şans verdi. İyileştim. Ve kendi kendime ahit ettim ki eğer iyileşirsem ben insanlara hizmet edeceğim. Çevreme, milletime, devletime. Geldik Türkiye'de güzel işler yaptık. Bir noktaya getirdik. Daha sonra bazı olaylar oldu. Azərbaycana yönelmek zorunda kaldım. Ben bildiğime Türkiye göre oldu. Siz kökəncə Azərbaycan türküsüz. Ben elə eşitmişdim. Evet, Azərbaycan türküyüm. Beni de Azərbaycana, Naxçıvana bağlayan səbəblər var. Bunun da səbəbini size söyleyeyim. Bizim 100 yıl bundan önce bizim toplumumuz burada çok sıkıntılar çektir. İşte Erməni baskın olduğu zaman buradan İran'a, Azerbaycan'a, Naxçıvan'a kaçan akrabalarımız olmuş. Benim nenemin bütün akrabalarını burada bir camiye toplamış, yakıp öldürmüşler. Ben yani istedim Ali Bey, sizin o Naxçıvan'da döyüldükten sonra hastahaneye yerleştirdiğiniz şekilleri elde etmiştim. Onları indi burada ekranda gösteririk. Yani siz onu görmüşsünüz tabii ama ben dinleyicilere, tamaşaçılara da demek istedim ki bu Ali Bey'de, Ali Bey polis, Naxçıvan'ın polis organlarında vəhşicəsinə döyüldükdən sonra xəstəxanaya düşübdü. O xəstəxanadan o çəkilmiş şəkildə. Məni öldürmək istədilər. Ben şimdi müsaadə edərsəniz olayı tam çərçivəsində. Naxçıvana gəldikdən sonra benim Bakıda bir hortum fabrikası qurmuşdum. Plastik atıqların tekrardan hortum ediliyordu. Derken Naxçıvan hakimiyyətindən bana dediler ki, işte siz Naxçıvanda yatırım yaptık. Size kim dedi onu?
Naxçıvan hakimiyyətindən dedilər. Ha, tamam. İsim vermək istəyirəm. Mən eşitmə görən yüksək dairədən deyiblər sizə onu. Sizi ən yüksək. Sonra Naxçıvanda iyi bir iş açmayı düşündüm. Madənlər haqqında bana malumat verildi. Dedilər ki, bu madənlər çox özəl madənlər falan. Ben maden mühendisi deyiləm. Araşdırdım, baxdım ki, gerçekten eğer biz bu madənləri ekonomiyə kazandırırsaq, həm Azərbaycan için, həm Türkiyə için, silah sanayi, atom sanayi, uzay sanayi, yani en son nanoteknoloji dedikleri sanayileri elde etme şansımız olacak. Ben yönetimden izin aldım. Yönetim bana dedi ki, Ali Bey, biz oraya baktık. Söhbət Paraqat çayından gelir de. Evet, Paraqat çay madeni. Dediler ki, biz oraya bakmışız, devlet de bir sürü para harcamış, orada hiçbir şey yok. Dedim, müsaade edin, ben ispat edeyim ki var. Ben kendi imkanlarımla 5 yıl yerin 2000 metre altında çalıştım. Dağ 4000 metredir. 2200 rakamdan biz dağın içine girdik. Fakat dağı Ruslar öyle patlatmışlardı ki, ya Ermeniler kimse artık, ve kimsenin girmesini istemiyor. Ben gittim, çıkarttım ortaya, koydum. Ve öyle bir potansiyel çıktı ki, 10 yıl içinde 22 milyar dolarlık bir rezerv çıktı. 22 ben milyar dolar. Evet, bu iş içinde ben 2 milyon dolar para harcamıştım. Öz cebinizden 2 milyon da para harcamıştınız. Evet, ben ödeme sattım, arabalarımı sattım, neyim varsa Türkiye'de evet. Sattım, geldim Nasıl'ın uyarısını yaptım. Ben inanıyordum ki bana alkışlayacaklar. Türkiye'den sağ olsun Abdullah Gül de beni destekledi. Bizim Enerji Bakanlığımız Taner Yıldız da beni destekledi. Düşündü ki artık bu iş olacak, biter. Sonra geldik Naxçıvan'a, dedik işte böyle bir şey var. 10 yıl içinde her yıl 1 milyar dolar Naxçıvan hükümetine biz para ödeyelim. O bak Abdullah Gül prezidentiydi, cumhurbaşkanı değil mi? Tamam. Yani Türkiye evet. Cumhuriyetinin başkanı tarafından da desteklenirsiniz. Doğru.